Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zınqrova basmağı unutmayın. İndidən təşəkkürlər. Ermənistanın eks-prezidenti Robert Koçaryan iyunun 20-sinə təyin edilmiş parlament seçkilərində partiyalar blokunun rəhbəri qismində qatılacaq. O, niyyətini bəyan etdikdən sonra Rusiyaya yola düşüb. Keçmiş dövlət başçısı Moskvada Rusiya prezidenti Vladimir Putinlə onlayn şəkildə görüşüb. Tərəflər bir saata yaxın vaxt ərzində danışıqlar apararaq regionda və Ermənistanda mövcud olan vəziyyəti müzakirə ediblər. Bununla yanaşı, sabiq prezident Rusiyanın birinci kanalında yayımlanan Pozner verilişinə müsahibət verib. Jurnalistin müxtəlif mövzulara dair suallarını cavablandıran Koçaryan 2-ci Qarabağ müharibəsində Ermənistanın məğlubiyyətindən, erməni ordusunun acınacaqlı durumundan söhbət açmaqla bərabər bir sıra mesajlar da verib. Yeni Sabah az xəbər verir ki, Koçaryanın səsləndirdiyi fikirləri şərh edən Atlas Araşdırmalar Mərkəzinin rəhbəri Elxan Şahinoğlu qeyd edib ki, özünü müstəqil jurnalist kimi qiymətləndirən Vladimir Pozner Kremlin təlimatı ilə Koçaryandan müsahibə götürüb. Kremlin rəhbəri bununla Paşinyana və erməni cəmiyyətinə mesaj göndərib ki, Koçaryanın ölkəsindəki aşağı reytinginə baxmayaraq ona inanır və güvənir. Kremlin bilir ki, Koçaryanın formalaşdırdığı blok Paşinyan üzərində qələbə çalmayacaq, buna görə də heç olmasa parlamentdə ana müxalifət statusunu qazandırmağa çalışır. Dünən iki keçmiş MTN generalının baş tutan həbsi uzun müddətdir müzakirə etdiyimiz işgəncələr kontekstində son dərəcə əhəmiyyətlidir. Onlardan biri Mövlam Şıxəliyev Baş İstintaq İdarəsinin və digəri Nizami Şirinov isə Hərbi Əks-Kəşfiyyat Baş İdarəsinin rəisi olub. Yeni Sabah xəbər verir ki, bunu sabiq MTN zabiti politolog Ərəstun Orucu deyib. O bildirib ki, Şıxəliyevin İstintaq İdarəsinin rəisi olduğu dövrdə MTN-in İstintaq Təcridxanasında işgəncələrin kütləvi tətbiqi və onların nəticəsində azı 5 nəfərin öldüyü haqda 2016-cı ildən başlayaraq dəfələrlə yazıb və deyib. Keçmiş MTN zabiti kimi bu orqanın işgəncə səviyyəsinə inməsi mənim üçün çox ağır idi. Amma təəssüf ki, gözə görünməz əl tərəfindən müdafiə olunan Eldar Mahmudovun cəzasız qalması Şıxəliyevin də toxunulmazlığını təmin edirdi. Amma belə görünür ki, cinayətkarların immuniteti artıq tükəndi. Bu isə istənilən halda müsbət dinamikadır və inanaq ki, davam edəcək. Tərtər qətliamını gündəmə gətirənlərdən və gündəmdə saxlayanlardan biri olaraq bir daha açıq şəkildə bildirirəm ki, yeganə hədəfim cinayətkarların cəzalandırılması, günahsızların bəraət alması, insanların dövlətə, ədalətə, xalqına, ordusuna inamının bərpa olunmasıdır. Kimin nəsə deməsi, hansı qarayıxmalar danışması, məqsədli uydurmaları isə tamamilə əhəmiyyətsizdir. Bunların hamısının cavabını vermək fikrim də yoxdur. Çünki o cavabı bugün vicdanlı insanlarımız özləri verirlər, yaxın gələcəkdə isə hadisələrin gedişatı bütün bu spekulyasiyaların hamısına bir dəfəlik nöqtə qoyacaq. ABŞ Xarici İşlər Nazirliyi Türkiyəyə qarşı tətbiq olunan qadağalarla bağlı açıqlama verib. Yeni Yavaz.com sözcüyə istinadən xəbər verir ki, sözü gedən qadağalar 7 apreldən etibarən qüvvəyə minir. Qadağa Türkiyə Müdafiə Sənayesi Nazirliyinə və daha 4 nəfərə qarşı tətbiq olunacaq. Sözü gedən şəxslər Türkiyə Müdafiə Sənayesi Naziri İsmail Dəmir, Nazirin köməkçisi Faruq İkid, Hava Müdafiə və Kosmik Şöbənin rəhbəri Serhat Gençoğlu və Hava Müdafiə və Kosmik Şöbə Qrup Müdürü Mustafa Alper Dənizdir. Qeyd edək ki, ABŞ Türkiyəyə Rusiyadan S-400 hava hücumundan müdafiə sistemi aldığı üçün sanksiyalar tətbiq etdiyini açıqlayıb. Azərbaycan Respublikasının Prezidentinin müvafiq sərəncamına uyğun olaraq Başnazirin müavini Şahin Mustafayev aprelin 5-də Melrasiya və Su Təsərrüfatı ASEC-nin yeni sədri Zaur Mikayılovu kollektivə təqdim edib. Yeni Yavaz.com xəbər verir ki, bu barədə Nazirlər Kabinetinin mətbuat xidməti məlumat yayıb. Məlumatda qeyd olunur ki, təqdimat mərasimində keçmiş sədr Əhməd Əhmədzadə də iştirak edib. Mətbuat Şurasının COVID-19 xəstəliyi əleyhinə vaksinasiyanın aparılması ilə bağlı Nazirlər Kabinetinə ünvanladığı müraciət aidiyyatı üzrə icbari tibbi sığorta üzrə Dövlət Agentliyində baxılıb. Bununla bağlı agentlikdən şuraya daxil olan məktubda bildirilir ki, jurnalistlərin vaksinasiya olunması ilə əlaqədar müvafiq tapşırıq verilib. Yeni Yavaz.com xəbər verir ki, bu barədə Mətbuat Şurası məlumat yayıb. Bildirilib ki, məktubda vaksinasiya olunacaq jurnalistlərin siyasının tibbi ərazi bölmələrini idarə etmə birliyi publik hüquqi şəxsə təqdim edilməsinin vacibliyi vurğulanıb.
Mətbuat Şurası bununla əlaqədar olaraq Kiev redaksiyalarından yaşı 18-dən yuxarı olan və vaksinasiyadan keçməyən əməkdaşlarının siyahısını şuraya ünvanlamağı xahiş edir. Siyahı redaksiyanın rəsmi blankında olmalı və mühürlə təsdiqlənməlidir. Orada vaksinasiya olunacaq jurnalistlərlə bağlı aşağıdakılar yer almalıdır. 1. Adı, soyadı, atasının adı. 2. Doğum tarixi. 3. Şəxsiyyət vəsiqəsinin rekvizitləri. 4. Əlaqə vasitələri. Siyah şəxsəndə Mətbuat Şurasının InfoPress Çoğuncil Az və Mətbuat Şurası Gmail.com elektron poçt ünvanlarına da göndərilə bilər. Mətbuat Şurasından əlaqələndirici şəxs Əvəz Rüstəmov. 441-35-30 206-96-02 qeyd edək ki, Azərbaycan Mətbuat Şurası Kiev redaksiyaları tərəfindən daxil olmuş siyahları ümumiləşdirib təbibə təqdim edəcək. Bundan sonrakı prosedurda diqqətdə saxlanılacaq. Mətbuat Şurası Kiev rəhbərlərinə müraciət edərək onlara əməkdaşlarının vaksinasiya olunması prosesinə həssas yanaşmağa, bununla bağlı nəzərdə tutulan proseduru mümkün qədər tez bir zamanda icra etməyə çağırır. Ermənistanın sabiq prezidenti Robert Köçəryanın Rusiya televiziyasına müsahibə üçün pul verdiyi bildirilib. Yenyavaz.com xəbər verir ki, bu barədə Ermənistan mətbuatı məlumat yayıb. Bildirilib ki, Köçəryan Rusiya birə müsahibə üçün 200 min dollar ödəyib. Sabiq erməni prezidentin ofisi jurnalistlərin bu barədə sualına cavab verməkdən imtina edib. Azərbaycan və Türkiyə Müdafiə Nazirliklərinin birgə illik planına əsasən aprelin 8-də hər iki ölkənin hərbi qulluqçularının iştirakı ilə əməliyyat taktiki təlimləri başlayacaq. Yenyavaz.com xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Ölkəmizdə təşkil olunacaq təlimlər Azərbaycan ordusunun hərbi birliklərinin cavabdehlik zonalarının müxtəlif istiqamətlərində yerləşən ümumqoşun poligonlarında keçiriləcək. Təlimlərin əsas məqsədi Azərbaycan və Türkiyə ordularının əməliyyat bölmələrinin qarşılıqlı fəaliyyətinin təkmilləşdirilməsi və döyüş qabiliyyətinin yüksəldilməsi, əməliyyat bölmə komandirlərinin hərbi qərar qəbul etmə, təşəbbüs göstərmə və idarə etmə bacarıqlarının inkişaf etdirilməsidir. Təlimlər aprelin 9-una kimi davam edəcək. Müxalifət düşərgəsində növbəti qarşı durma başlayıb. Hakimiyyət əleyhdarları bu dəfə uşaq pulu məsələsinə görə üz-üzə gəlib. Real rəhbərliyinin uşaq pulu verilməsi fikrini dəstəkləyənləri təhqir etməsi hakimiyyət oponentləri arasında söz savaşını daha da alovlandırıb. Maraqlıdır, hakimiyyətə iddialı olan qüvvələrinə üçün vahid mövqedən çıxış edə bilmirlər. Mövzu barədə Yeni Sabah Az'a danışan Ana Vətən Partiyasının sədri Millət Vəkili Fəzail Ağamalı ilk əvvəl bu cür qalmaqallara müdaxilə etmək istəmədiyini diqqətə çatdırıb. Şəxsi məsələləri də özləri bilər, mən onların işinə qarışmıram, aqsaqqal yaşımda əksinə deyərdim ki, barışsınlar, bir-birini başa düşsünlər, bir-birinə qarşı sərt mövqe nümayiş etdirməsinlər. Yəni, bir aqsaqqal kimi onları barışa dəvət edərdim. Deputat daha sonra uşaq pulunun verilib-verilməməsi ilə bağlı öz fikirlərini bölüşüb. Bizim uşaq pulu məsələsi ilə bağlı mövqeyimiz olub. Mən vaxtilə təklif etmişəm ki, ünvanlı sosial yardım ləğv olunsun və oraya ayrılan vəsait iki istiqamətə yönəldilsin. Uşaq pulunun hər kəsə verilməsinə ehtiyac yoxdur. Əgər bir ailənin aylıq gəliri 2-3 min manatdırsa və onların iki uşağı varsa, ailə uşaq pulu verilməsinə ehtiyac yoxdur. Pulu ehtiyacı olan adamlara vermək lazımdır. Məlumdur ki, 170 manatdan aşağı gəliri olan ailələrə ünvanlı sosial yardım verilir. Ancaq bu prosesdə o qədər mübahisəli və məhdudlaşdırıcı məqamlar var ki, bir çox ehtiyacı olan ailə bu vəsaiti əldə edə bilmir. Məsələn, kimsə atasının mülkiyyətində olan mənzildə qeydiyyatda olur, uzun müddət ailəsi ilə yaşayır. Sonra isə özü ailə qurub həmin evdən ayrılır, lakin hələ də həmin mülkiyyətdə qeydiyyatda olduğu üçün ehtiyacı olduğu halda dövlətdən sosial yardım ala bilmir. Ona görə də bu ünvanlı sosial yardım ləğv olunmalı və ona ayrılan vəsait iki kateqoriyaya bölünməlidir. Vəsaitin bir qismi özünü məşğulluğa göndərilməlidir. Əgər bir insanın fiziki imkanı çatıb özü üçün təsərrüfat yarada bilirsə, bu yolla ona dəstək göstərilir və şəxs heç kimdən asılı olmadan ailəsini maliyyələşdirir. Vəsaitin digər qismi isə ehtiyacı olan ailələrə uşaq pulu şəklində verilməlidir. Məsələn, valideynlərdən hansısa əlildirsə, işləmək qabiliyyəti yoxdursa və ya ailənin gəliri çox aşağıdırsa, uşaq pulu verilməlidir. Azərbaycanın Qarabağ bölgəsində Rusiya sülhməramlılarının müvəqqəti məsuliyyət zonasında ermənilərin yeni şousuna start verilib.
Axar az xəbər verir ki, dünənə qədər Sovet İttifaqına qarşı vuruşan və Alman faşizmini dəstək verən Qarigin Rusdəyə Qarabağda da abidə qoyan. Faşizm üzərində qələbənin 75 illiyində iştirak etməmək üçün Moskvaya səfərdən müxtəlif bəhanələrlə yayınan Ermənistan hakimiyyəti Rus sülh məramları ilə birgə göyə 76-cı il dönümə hazırlaşır. Ailə Tarixi Zəfər Tarixi adlı aksiyaya qoşulub. Aksiya 1941-1945-ci illərdə Almaniyaya qarşı döyüşlərdə həlak olan keçmiş Dağlıq Qarabağ, Muxtar vilayətinin keçmiş Əsgəran rayonunun Xanabad kəndinin yerli 104 əsgərinin abidəsini ziyarəti ilə start götürüb. Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı və zınqrova basmağı unutmayın. İndidən təşəkkürlər.